Bir qadının bədəni doğuşdan sonra niyə dəyişir? Heç düşünmüsünüz? Çünki təbii doğuş sadəcə yeni bir körpənin həyata göz açması deyil. Onu dünyaya gətirən ananın öz bədən sərhədlərini aşmasıdır. Təbii doğuş zamanı ananın bədəni körpənin başı rahat keçsin deyə maksimum dərəcədə genişlənir. Bir körpənin ortalama başının diametri 30-35 santimetr olur. Bu da saatlarla davam edən sancı, dözülməz təzyiq, əzələlərin gərilməsidir. Ona görə təbii doğuşdan sonra anaların bədənində izlər, hasarlar qalır. Bu izlər baxımsızlıq deyil, özünə fikir verməmək deyil. Sadəcə ananın bədəni yeni bir həyat yaratmaq üçün keçdiyi yollardan özünə saxladığı izlərdir. Bu gün dünyada milyonlarla insan nəfəs alırsa, hər bir insan öz nəfəsin öz anasına borcludur. Ona görə bir xanımın bədənini mühakimə etməmişdən əvvəl onun keçdiyi keşməkeşli həyat yoluna baxmaq lazımdır. Videonu faydalı hesab etdinsə, ekrandakı ürəyi zəhmət olmasa qızart və profilin üzərindəki plus işarəsinə toxun ki, sağlamlığının qeydinə qalan Əzzatın Baloğlanla hər zaman sağlam qalasan.